Lakin mən bildiyimə görə Elşad Miri isə bu debata gəlmir, boyun qaçırdır. Mən üzümü tutub Elşad Miriyə deyirəm ki, ey Elşad Miri, buyur, gəl sabah debatda bu məsələləri aydınlığa gətirək və iddialarımı bir daha sübut elə, cavabını da al. Mən bugün burada istəyirdim ki, Elşad Miri də olsun. Elşad Miri isə bu verilişdə indi təqdim edəcəyim qonaqlarımızdan biri ilə çıxmaq istəmədiyini bilir. Yəni bir daha vurulamaq istəyirəm, Elşad Miri olmayacaq burada və müzakirəmiz başqa formada indi davam edəcək. Bismillahirrahmanirrahim. Əziz izləyicilər, mən bir daha Baku TV-dən sabahki 6-cı gün olan görüş üçün dəvət almışam və razılığımı bildirmişəm. Lakin mən bildiyimə görə Elşad Miri isə bu debata gəlmir, boyun qaçırdır. Mən üzümü tutub Elşad Miriyə deyirəm ki, ey Elşad Miri, əgər sənin bu etdiklərin, bu illərlə etdiklərin uca Allahın yolunu yozmağın, Quran-Kərimi və orada olan ayələri artıq inkar eləməyə başlamısan, hətta çox iddialarda, böyük iddialardasan. Əgər bu etdiyin iddiaları ən azından sənin öz aləmində güya doğru edirmişsən kimi hiss edirsənsə, buyur, gəl sabah debatda bu məsələləri aydınlığa gətirək və iddialarımı bir daha sübut elə, cavabını da al. Yox, əgər sən bu etdikləri və zahirən də belə görünür, başqa məqsədlər üçün eləyirsənsə, o zaman səni qınamıram ki, gəlməyəcəksin debata. Lakin hər halda mən çox istəyərdim ki, sən bu debata gələsən, üzbəyüz biz debatımızı eləyək, xalqımız da görsün ki, sənin iddiaların necə bir puçdur, necə yalan və uca Allahın dininə qarşı iftiradır. Hələlik uca Allaha əmanət qalın.